Salam olsun əziz və böyük Türk millətim. Salam olsun Mustafa bəy sizə. Salam olsun MGTV izləyicilərimizə. Demək, bu günləri bölgədə və üstümüzə gələn geosiyasi oyunlarda təhlükələri və son zaman olaylardan aldığım bilgiləri çatdırmaq istəyirəm. Həm Türkiyəmizin üzərinə oynanan oyunlar, həm Azərbaycanımızın ümumiyyətlə Böyük Orta Doğu projesinin bitməsi və yeni projenin Abraham İttifaqı, yəni Abraham Alyans adı ismindədir. Və bu da Ege dənizindən Xəzər dənizinə qədər bütün bölgəni əhatə edir və Türkistan bölgəmizdə əhatə edir. Suriyada Vahabilər İsraillə çalışırlar. İsrailin əmrində çalışırlar daha doğrusu. Və yenidən də İsrail vasitəsilə IŞİD-i xortlatmaqları, bunlar hamısı Suriya yeni qurulmuş Türkiyə dəstəkli Colani kabinetinə, yəni hökumətinə, kabinetinə və Türkiyəmizə qarşıdır. Və Donald Trump'ın hər dəfə çıxış edərək deməsi ki, YPG, yəni PKK Suriya Milli Ordusuna inteqrasiya olmalıdır. Başqa yolu yoxdur. Həm bunu deyir, həm də dünənləri Amerika Kongresi 134 milyon dollar YPG-yə pul ayırdılar. Onda bu demək nədir? Bu pulu kimə ayırır? Suriyada Türk Silahlı Qüvvələrinin üç tərəfdən girməsi bu terrorun bir dəfəlik kökünü kəsmək lazımdır. Çünki bu işlər sözdən olmayacaqdır. Bunlar arxalarına Amerikanı, İsraili və digər Avropa ölkələrini alaraq Türkiyəmizə qarşı hazırlaşırlar. Və Türkiyəmizi bu günləri test edirlər, yoxlayırlar. Hələ ki. Və hər tərəfdən təhlükədir. Qaradəniz üzərindən dünənləri İHA-nın Ankara istiqamətinə gəlməsi və Türk Silahlı Qüvvələrinin F-16'lar tərəfindən vurub salınması o yönəlmişdi Roketsan tərəfə, Roketsan bazasına. Və bunu da Rusiya tərəfdən göndəriblər. Yəni ki, Rusiya bunu deyiblər, Rusiya da edibdir. Bunlar hamısı Türkiyəmizi nəbzini yoxlamaqdır. Və bu günlər İsrailin Müdafiə Naziri təcili olaraq Güney Kipris, Rum kəsimi tərəfə getməyi və Yunanistanla yenidən görüşlər etməyi, bunlar nəyəsə hazırlaşırlar, yəni Türkiyəmizə qarşı. Qarşıda Türkiyəmiz həm də bugün Balkanlardadır. Balkanlarda boşluqlara dəstək edir və orada da İHA-larla, SİHA-larla təmin etmişdi, fabrikalarda qurub. Serblər, Rusiya dəstəkli Serblər, Serb millətçiləri Rusiya-Ukrayna savaşının bitirməyi ilə Avropanın içəri savaşı yeridir. Bunu da Serb millətçilər tərəfindən edir. Arxalarında da Ruslar da. Bunu da Bosnaklar tərəf edəcəklər. Bu da Türkiyəmizin də orada olması istər-istəməz Avropanın ortasında, mərkəzində savaşa girməyə kimidir. Və Qaradəniz üzərində də yenə böyük təhlükələr oynayacaqlar. Mən öncədən də bunu demişdim. Qafqazlarda, Cənubi Qafqazda Azərbaycanın üzərinə Zəngəzur yoluna nə İran, nə Rusiya razılıq vermirlər. Zəngəzur yolunun Ermənistan ərazisindən 43 kilometr Trump yolu dedikləri ərazinin açılmasına imkan vermirlər. Və 102-ci baza, Ermənistanda olan 102-ci baza Rusiyanın hərbi üssü durmadan silahlandırılır. Hətta Paşinyan özü çaşbaş qalmış. Bu qədər silah, bu qədər ordu nəyə lazım? Yəni burada çox böyük oyunlar gedir və Türk dünyasının Türk Dövlətlər Təşkilatına alternativ olaraq Orta Asiya Dövlətlər Birliyinin yaradılması nəyə lazım idi və nəyə görə idi? Əgər Türk Dövlətlər Təşkilatı varsa da, burada da Kuzey Kiprisimizi və Türkiyəmiz kənara atıldı. Amma bura diqqət edin, Kuzey Kiprisi Türk Cümhuriyyətinin böyük qardaşı Türkiyəmiz isə ikinci böyük qardaşı Azərbaycandır. Çünki Azərbaycan hər zaman Kuzey Kipris Türk Cümhuriyyətini dəstəkləmiş və bugün də Kipris Türk kəsiminin bakanlarını, məmurlarını, fikir adamlarını hər dəfə Bakıya dəvət edirik.
bütün təşkilatlarda, bütün beynəlxalq uluslar arası görüşlərdə hamısında Kuzey Kiprs Türk Cümhuriyyətini dəvət edirik biz bura və bayrağınla bir yerdə dost da görür, düşmən də görür. Və inşallah yaxın gələcəkdə də Azərbaycan Kuzey Kiprs Türk Cümhuriyyətini tanıyacaqdır. İnşallah. Baxın, Kolumbiya Üniversitetinin professoru var, Jeffrey Sachs. Onun verilişləri var. O dünyanın bir çox ölkələrində həm muayizələr oxuyur, leksiyalar deyir. Həm strategdir, həm ekonomist professordur, doktordur. Onun verdiyi bilgilərlə Suriyada bugün baş verənlər hamısı Türkiyəmizə qarşıdır. Və Suriyada Rusiyanın olması da heç İsrail ona səs eləmir. Ancaq Türkiyə oraya girərsə, ya girmək istəyirsə, ya girirsə, hər dəqiqə hakü sayırlar və izin vermək istəmirlər Amerika tərəfdən. Bu oyunlar Türkiyəmizin həm də içərdən siyasi partiyalar tərəfindən, satılmış xainlər tərəfindən, dövləti bölmək istəyənlər, ayalətlərə bölmək istəyənlər, anayasada dəyişiklik etmək istəyənlər, bunlar da hamısı bunların piyonlarıdır. Bunlar hər tərəfdən saldırırlar. Bir dövlətin bir anayasası var və o anayasada da bir dili var. Ümumi dövlətin, qurucu millətin, ümumi dövlətin bir dili var. İki dilli dövlət heç bir yerdə yoxdur. İki dilli ilan olur. İlanı da başını əzmək lazımdır. Bu hər kəs çıxıb bizə meydan oxuyacaqsa da biz savaş istəyən millət deyilik. Ancaq artıq Türk milləti elə bir ulusdur ki, uçurumun kənarındadırsa da geri dönərək, kiçikdən böyüyə kimi hamı silahlanaraq və çox acımasız qarşımızda olan nə qədər təhlükə varsa da hamısını silib süpürərik. Buna artıq məcbur edirlər. Və bu problemləri, bunların bizim üzərimizə oynayan bu böyük oyunları həm Azərbaycanımız, həm Türkiyəmiz inşallah pozarıq. Allah'a amanət olun. Nə mutlu Türküm deyənə. Ruhdan düşmək yox. Mücadiləmiz sonuna kimi. 2026-cı il Türk ili olacaqdır. 21-ci yüzyıl Türk ili olacaqdır. Nə etsələr də, üstümüzə nə qədər gəlsələr də, gənclərimizi universitetlərdə, bu Kolon 5 dediyimiz müəllimlər də Rusun köpəkləri, beynini yuyurlar, türklüyümüzə qarşı, türkçülüyümüzə qarşı başqa cür danışırlar. Bunlardan da xəbərimiz var. Onlara da zaman çatacaqdır. Türkiyə-Azərbaycan qardaşlığının arasını soyudanlar var. 18-ci ildə nə baş verib, bilib-bilmədiklərini danışanlar var. Rusun yazdığı tarixlərdən gənclərimizi beynini yumasınlar. O professorlar, doktorlar adını qoymuşlar. İnşallah sizə də zaman çatacaq. Sizin də sıranız çatar. Gözləyin. Və nə qədər həm Türkiyəmizdə, həm Azərbaycanımızda içimizdə olan xainlər var, vətən xainləri. Bu dövlətin pulunu, parasını yiyib, düzünü çörəyini yiyib, xəyanət edən bu xalqa, millətə kim varsa da hamısından hesab soruşacaq və bədələr çox ağır olacaq. Allah'a amanət olun. Vətən nə Türkiyədir, Türkiyədə Türkistan, vətən böyük məhəbbət Turan.